elədi. Üçü birlikdə baxın kassanın üstündədirlər. Məryəminki, mənimki və Rabiyənki üçü birlikdə 23 manat. Biri 7-8 manata düşürdü, yəni o dərəcə. Daha sonra Şəriət üçün belə bir sport şalvar aldıq. 11 manat 60 qəpiyə gəldi. Bu da çox münasib idi. İndi geyinib hal-hazırda əynindədir. Corabların biri 50 qəpiyə. Əsnadın corablarının da biri 30 qəpiyə gəldi çıxdı. Mən şokdaydım da, yəni elə bilirdim cənnətə düşmüşəm. Uşaqlar üçün 3 dənə pijama aldım. Burada özüm üçün almamışam. Üçü 43 manata gəldi çıxdı. Hərdəsə biri 12-13 manata. Təsəvvür eləyin. Bunu normal mağazalarda qiymətini bilən bilir də, təmiz pambıqdır və bu şəkildə yaxalı pijamalar qiyməti yüksək olur keyfiyyətinə görə, amma özünüz gördünüz də. Əsnadın yeni il pijaması 9 manat, bir də Murad dayımız üçün köynək aldıq, o da 5 manat. Mən şokdaydım, yəni. Aranızda heç Kilomoldan, Agromoldan alış-veriş eləyən var. Aşağıya səhifələrini etiketləyirəm, istəyən olsa gedə bilər. Biz nə tapdıq? Bir 130 manatlıq alış-veriş elədik. Yəni nəyi bəyəndik, yığdıq. Hələlik.